BMT Təhlükəsizlik Şurasında mövzunu çıxarmaqla Ermənistan nəyə nail olmaq istəyir və ümumiyyətlə BMT Təhlükəsizlik Şurasında bu müzakirələr nə ilə bitə bilər? Əvvəlcə, hörmətli izləyicilərimizin yadına salmaq istəyirəm ki, bundan əvvəl də Ermənistan bir neçə dəfə təşəbbüs edib ki, BMT Təhlükəsizlik Şurasında bu məsələlər müzakirə olunsun. Bir dəfə müzakirəsinə nail də olub, müvafiq qətnamə olmasa da. Bəri başdan deyim ki, Azərbaycanın əleyhinə BMT Təhlükəsizlik Şurasında xüsusi bir qətnamənin qəbul edilməsi indi də real deyil. Bir neçə səbəbdən real deyil. Birincisi o səbəbdən real deyil ki, əgər Laçın yolu ilə bağlı BMT Təhlükəsizlik Şurasında hansısa bir qətnamə qəbul olunsa, bu qətnamə həm də prosesi Rusiyanın monopoliyasından çıxarır. Çünki rəsmən İlham Əliyevin, Putinin və Paşinyanın imzaladığı həmin o üç tərəfli razılaşmaya görə Laçın yolu üzərində çox təəssüf ki, nəzarət Rusiyanın əlindədir. Onu Azərbaycan hakimiyyətinin rəhbəri öz imzası ilə verib Rusiyaya. Və Rusiya bu hüququ heç kimlə bölüşmək istəmir. Ona görə biz əmin ola bilərik ki, Azərbaycan-Rusiya münasibətlərinin necə olmağından asılı olmayaraq, Rusiya Laçın yolu ilə bağlı hansısa bir qətnaməyə imkan verməyəcək BMT Təhlükəsizlik Şurasında. Çünki bu ilk növbədə onun iflasıdır. Çünki üç tərəfli razılaşma ilə Laçın yolunun üzərindəki nəzarət məhz Rusiyanın əlindədir. Və ona görə də Rusiya o nəzarəti heç kimlə bölüşmək istəmir və Rusiya veto hüququndan istifadə edəcək. Bu birinci səbəbdir və Azərbaycan hakimiyyəti də xeyli dərəcədə buna arxayındır. Amma tək bu da deyil. Prinsipcə, BMT Təhlükəsizlik Şurasında bir sıra ölkələr var ki, Azərbaycanlılarla yaxşı münasibətləri var. Yəni, söhbət ilk növbədə Afrika ölkələrindən gedir. Qabundan, Qanadan, deməli, Latin Amerikasında, Ekvadordan gedir söhbət, Mozambikdən gedir söhbət. Yəni, bu kimi dövlətlərin Birləşmiş Ərəb Əmirliyindən söhbət gedə bilər, Almaniyadan söhbət gedə bilər. Yəni, o Təhlükəsizlik Şurasının hal-hazırda daimi olmayan 10 üzvünün xeylisi ilə Azərbaycanın müəyyən münasibətləri var və böyük bir ehtimalla onlar da səs verməyəcəklər. Yəni, nəinki veto hüququndan Rusiya istifadə edəcək, hətta orada səs vermədə dediyim kimi daha çox Afrika ölkələrinin hesabına o yetərincə səs almaya da bilər Ermənistanın xeyrinə olan qətnamə. Ermənistan da bunu hesablamamış deyil. Bəs nəyə görə təşəbbüs edirlər? Bilirsiniz, bir neçə məqsədi var Ermənistanın və bunu Azərbaycan hakimiyyəti başa düşməlidir, öz fəaliyyətində nəzərə almalıdır. Birinci məqsədi ondan ibarətdir ki, ictimai rəy üçün Ermənistan nə qədər ki bu mövzunu fırladır ictimai rəydə, yenidən o əzabkeş, hüquqları pozulan tərəf obrazını özü üçün bərpa eləyir və Avropa, ABŞ, belə deyək, dünyanın qərb yarımkürəsində ictimai rəydə fikir yaradır ki, orada Qarabağdakı ermənilər üçün müəyyən bir mövcudluq təhlükəsi var. Yalandan bu təbliğatı insanların şuuruna yeridir ki, nə müzakirə olunur? BMT Təhlükəsizlik Şurasında Qarabağdakı erməni əhalinin blokadaya alınması, oradakı humanitar faciələr müzakirə olunur. O müzakirənin necə getməyindən asılı olmayaraq, Azərbaycanın onu necə təksib eləməyindən asılı olmayaraq, ictimai fikirdə ilişib qalır ki, Qarabağdakı erməni əhali üçün güya blokada və mövcudluq təhlükəsi var. Və bu nəyə görə lazımdır Ermənistana? Ermənistan axı, mən bu sualın cavabımın əvvəlində vurguladım ki, Ermənistanın hədəfi bu mərhələdə Qarabağdakı erməni əhali üçün hansısa beynəlxalq hüquqi qarantiyalara nail olmalıdır. Baxın, deməli onun üçün dünya birliyində, ictimai rəydə belə bir fikir yaratmaq istəyirlər ki, güya oradakı erməni milli azlığı üçün çox dəhşətli humanitar problemlər var. Güya Azərbaycan hakimiyyəti onları etnik təmizləməyə məruz qoymaq istəyir. Orada güya adamlar aclıq çəkirlər, hamilə qadınlar hansı əziyyəti güya çəkirlər və ona görə də nə olmalıdır? Mütləq onların hüquqları beynəlxalq qarantiyaya alınmalıdır. Baxın, Ermənistanın nail olmaq istədiyi budur. Dünya ictimai rəyinin simpatiyasını qazanmaq yenidən o aqressor, işğalçı 30 il ərzində bizim torpaqlarımızın daşını söküb daşıyan ölkədən əzabkeş ölkəyə çevrilmək, haqqı pozulan, güya ki məzlum bir imic qazanmaq. Baxın, Ermənistan diplomatiyasının hədəfi, birinci hədəfi budur. İkinci hədəfi, Ermənistan çox ciddi şəkildə öz hazırlıqlarını Rusiyanın Ukrayna cəbhəsində məğlubiyyətinə
köküyüb. Yəni, bütün dünyada gözləntilər belədir ki, Rusiya Ukraynada bir az tez, bir az gec məğlub olacaq. Çox az sayda ölkələr qalıb, liderlər qalıb ki, Rusiyanın bu vəziyyətdən çıxacağını hələ də ümid edirlər. Onlardan biri də təəssüf ki, İlham Əliyevdir. Amma dünya miqyasında əksəriyyət qəbullanır ki, qüvvələr nisbət elədi ki, Rusiya-Ukrayna savaşındakı o trend, istiqamət elədi ki, bir az gecikmə ilə olsa da Rusiya ağır məğlubiyyətə məruz qalacaq. Və ondan sonra Rusiyanın dünya siyasətindəki indiki rolu olmayacaq. Ya ölkədə hakimiyyət dəyişikliyi olacaq, yaxud da hansısa bir mexanizm tapılacaq ki, Rusiyanın dünya düzənini sabotaj eləmək imkanı olmasın. Və Ermənistan hazırlığını o zaman üçün görür və bizi dünyada, dünya ictimai rəyi üçün Rusiya yanlısı kimi təqdim edir. Baxın, deməli, onlar gətirirlər mövzunu, güya hansısa humanitar faciəni Qarabağda yaşanan, çıxardırlar BMT Təhlükəsizlik Şurasına, qərb ölkələrinin nümayəndələrindən müəyyən dəstək qazanırlar. Baxın, indiyə qədər artıq onların xeyli uğurları var. Avropa Şurası, Beynəlxalq deməli Hərbi Tribunal, Beynəlxalq Cinayət Məhkəməsi daha doğrusu, ATƏT, Avropa Birliyi, ABŞ, hamısı Azərbaycandan nə tələb edirlər? Hamısı tələb edirlər ki, Laçın yolu açılsın. Yəni, artıq bu erməni diplomatiyasının müəyyən bir uğurudur. Və BMT-dəki Təhlükəsizlik Şurasında da həmin dövlətlər və digər ölkələr tələb edəcəklər bunu. Rusiya deyəcək, mən veto hüququmdan istifadə edirəm və Ermənistan dünyaya bu mesajı vermək istəyir ki, Azərbaycan Rusiya ilə bir yerdədir. Yəni, indi olmasa da, Rusiya çökəndə mənim dediyimi verərsiniz mənə. Baxın, Ermənistanın bax, uzaq gedən planı bundan ibarətdir ki, dünya ictimai rəyini hazırlayır ki, haqlı ikən, əslində biz haqlıyıq. Bunu hamı bilməlidir, vicdanlı adamlar hamısı bilməlidir ki, Ermənistanla münaqişə məsələsində biz 100% haqlıyıq. Çox vaxt deyirlər ki, münaqişələrdə güya tərəflərdən biri mütləq haqlı olmur, biz mütləq haqlıyıq. Oturmuşduq evimizdə, deməli, Qarabağda yaşayan erməni əhalinin də həyat standartı ümum Azərbaycan standartından yüksək idi. Bizdə olmayan hüquqlar, imkanlar ermənilərdə var idi. Hər kəs bilir ki, bu belə idi. Ərazi iddiasına görə bu müharibəni gətiriblər, xalqımıza olmazın müsibətini yaşadıblar 30 ilin ərzində. Yəni, biz bu məsələdə haqlıyıq. Amma sübut eləyə bilməmişik bunu dünyaya. Və indi Ermənistan özünün dırnaqarası həqiqətini dünyaya qəbullətdirib, fikir yaratmaq istəyir dünyadakı. Güya onun dedikləri Qarabağ məsələsi ilə bağlı haqlıdır, amma Rusiya imkan vermir güya Azərbaycana. Rusiya kömək eləyir, sabahları Rusiya batanda, Rusiyanın o veto hüququ əlindən çıxanda, yaxud Rusiyada yeni hökumət qurulanda mənim dediyimi mənə verərsiniz. Baxın, uzağa gedən oyun bundan ibarətdir. Ona görə də Azərbaycan hakimiyyəti nə etməlidir indi hazırki şəraitdə? İlk növbədə Rusiyanın himayəsində olan, onun deməli böyründə, başında olan rejim imicindən xilas olmalıdır. Biz müstəqil olmalıyıq və dünyanın qabaqda gedən, öndə gedən, o cümlədən Rusiyanın özünü də cəzalandıra bilən böyük güc mərkəzləri ilə qarşı durmada yox, onlarla inteqrasiyada olmalıyıq. Azərbaycanın dövlət maraqları bunu tələb edir. İkincisi, biz arabanı atın qabağına keçirməli deyirik. Ardıcıllıq belə gəlməli. Azərbaycanın milli marağı belə tələb edir. Mən hər kəslə bunu mübahisə eləməyə, əsaslandırmağa hazıram. Bugün Azərbaycanın milli marağı hansısa fərqi yoxdur. Ağdam yolu olsun, Laçın yolu olsun, Naxçıvan yolu olsun, hansısa yola takılıb qalmaq deyil. Yol məsələsi yox. Olmalıdır Azərbaycanın prioriteti ərazi bütövlüyü. Ermənistan və onun himayədarları Azərbaycanın yaxasından əl çəkməlidirlər. Hamını imzalatdırmalıyıq ki, bizə heç bir ərazi iddiaları yoxdur. Sonra ikinci mərhələ, Rusiyanın ordusu buradan çıxmalıdır. Üçüncü mərhələdə biz gündəm eləməliyik erməni yaraqlılarını. O 10-15 min nəfərlik ordunu. Yollar məsələsi bu kontekstdə xırda məsələdir. Bizim öz vətəndaşımız sabahları dinc olandan sonra, təksilah olandan sonra istədiyən yoldan istifadə edə bilər. Burada nə var ki? Həmin yolla Azərbaycanlılar da gedər, ermənilər də gedər. Bu məsələlər sonrakı zamanda öz həllini tapacaq. Zaten biz Avropa Birliyinə inteqrasiya eləmək istəyiriksə, indi Avropa Birliyində yaşayan bizim toydaşlarımız bilirlər. Orada yaşamayıb, burada yaşayan amma yenə də xəbər tutan adamlar da bilirlər. Orada heç dövlətlər arası sərhədlər bu qədər şəffafdır. Yəni, yol mövzusu ölümdirim mövzusuna çevrilməməlidir. Azərbaycanlılar üçün ölümdirim mövzusu olmalıdır. Qarabağın mənsubiyyəti, heç kim ora əlini uzatmamalıdır, Azərbaycan torpağıdır.
İkinci, orada heç bir silahlı ordu olmamalıdır. Bu məsələni biz həll edəndən sonra yerdə qalan məsələlər hamısı xırda məsələlərdə öz-özünə zaman içində həllini tapacaq.